Salam dostlar, hər vaxtınız xeyir olsun. Bir Xırdalanda tam mərkəzdə Kristal Abşeron bir yaşayış kompleksinin girişdəki binalarının 9 mərtəbəli yaşayış binanın 4-cü mərtəbəsində ümumi sahəsi 60 kvadrat metrdən ibarət olan orijinal 2 otaqlı, kupça sənədi olan və əla təmirli mənzil çəkib sizə təqdim edirəm. Mənzilin qonaq otağıdır, orijinal 2 otaqlı mənzil girişdə sağda divar aktivistək yığılıb, gəl buradan başlayaq. Deməli, bura giriş hissəsidir. Sef qapı, təmir yeni olub, təmirdən sonra yaşayış olmayıb. Bura yataq otağı, mənzilin isitmə sistemi, kombini, aparat və radiator quraşdırılıb. Tam qaydasında. Burada isə sanuzel, burada da bütün aksesuarlar hazır vəziyyətdə yığılıb. Gənc ailənin yaşamağına vaxt olub 500 manata dərhal kira vermək optimal variantdır. Burada isə mətbəx, orijinal iki otaq olduğuna görə mətbəx öz yerindədir. Mətbəx mebeli quraşdırılıb. Buradan balkona çıxış var. Bina tam yaşayışlı binadır. Sürətli lift, qaz, su, işıq, internet xətti daimidir və təcili satılır. İlkin qiymət 112 min manatdır. Bu da son deyil. Real alsansa gəl sənin qiymətə razılaşacağam. Sağ ol.